sevgili şagirdlerim. Hem keçeninki tədris ilində, hem de bu iki tədris ilində sizin dərs saatlarınızı, sizin dərs saatlarınızı çok təəssüf hissiyle deyirəm ki, baxmayaraq ki, benim dərs dediğim sizler arasında akademik baxımından akademik işlemcileri en zayıf olan şagirdler sizsiniz. Ve bununla belə de sizin derslerinizi həmişə getirirler, salırlar. İngilizli derslerinizi en axırıncı saat alır. Ümid edirəm ki, növbəti tədrisimizdən itibarən mənim bu dediklərimi nəzərə alarlar və sizin ingilisli dərslərinizi elə ya birinci ya da ikinci saat edərlər. Çünki bu həqiqətən sizin xeyrinizdədir. Çünki artıq dördüncü dərsə gəlib çatanda sizin beyniniz istər-istəməz, beyniniz yorulur. Bəli, yorulur. Əlavə olaraq da İngiliz dili savadınız da elə də qənaət bəxş deyildir. Həm İngiliz dili biliyiniz qənaət bəxş deyildir. Passiv, olduqca passiv bir şagirdlər və sinifsiniz. Əlavə olaraq da dərsi də gətirib salırlar 4-cü 5-ci saatı və bu da biraz da sizi artıq yorur. Hər uşaqlar, gəlin lüğət kitabçasında bu vaxta qədər keçdiyiniz bütün sözlərin hamısını təkrar edək. Daha sonra keçək yeni dərsimizə. Məxsus olaraq təkrarı aparırım jale ilə. Çünki orada deyirsiniz, heç də başa düşmək ol. Qızım, diqqətli ol. Sentyabr ayının 15-dən bugünkü günə qədər verəcəyim bütün sualların, bütün sözlərin, suallarının hamısını çalış, cavab verəsən. 10 20 20 30 30 40 40 50 50 60 60 70 70 80 80 90 90 100 100 Young Genç adam Old Koca How old is she? 10 neçə yaşı var How old is he? Onun 10 yaşı var Bircə dəqiqə How old is she? How old is she? 10 neçə yaşı var Hansı cinsdə? Qız She Qadın cinsi. Bəs how old is he? Onun 10 yaşı var. Qızım, şo var. Mən də o qadın cinsi. O qadın cinsi. Bacınız var ya yazmış. Şare. She. He. Diqqətli ol, sual verirəm. How old is she? Qadın cinsində. Nəyi soruşuram? Onun neçə yaşı var? How old is he? Onun neçə yaşı var kişi cinsində? She qadın cinsində, he kişi cinsində. Sonra She is 10. Onun 10 yaşı var. Onun 10 yaşı var. Hansı cinsdə? Qalsın burada. She is 10. Qadın cinsində. Bəs he is 11. He is 11. Onun 11 yaşı var. Hansı cinsdə? Kişi cinsində. Şadi bağım. Qızım, eyləş davamını. Sənin adın nədən gözəliyim? Mənim. Sevin. Sevinlə aparırım. Şadi bağım. Otur, eyləş yerindən cavab ver. Şadi bağım. Nəfəsci. Nəfəsci. Fotoqrafçı. Who is he? O kimdir? Hansı cinsdə? Kişi cinsində. Who is she? O kimdir? Hansı cinsdə? Qadın cinsində. Who are they? Onlar kimlərdir? Funny. Gülməli. Parent. Valideyn. Grandparent. Nənə baba. Aunt. Xala bibi. Uncle. Dayı əmə. Niece. Bacı, qardaş, kızı. Nephew. Bacı, oğlu, qardaş, oğlu. Cousin. Bibi, qızı, xala, kızı. Uğur. İlki. Dayı, kızı, dayı, oğlu. Əmi, kızı, əmi, oğlu. Bibi, kızı, bibi, oğlu. Xala, kızı, xala, oğlu. Favorite. Sevimli. Silly. Axmaq. Veya səfir. Look at. Baxmaq. Family. Ailə. The food is ready. Yemək hazırdır. Look like. Oxşamaq. That's right. Oldu.
Tamamdır. Problem değil. January. Yanvar. February. Fevral. March. Mart. April. April. May. Daha doğrusu May. May. Mayıs. June. İyun. July. İyul. August. August. September. September. October. October. November. November. December. December. When is your birthday? Ad günün ne zamandır? Ad günün ne vakti? It's in November. November'de. November'de. Today. Bugün. Yesterday. Düne. Tomorrow. Sabah. What month is it? Hangisi aydır? What is the date today? Bu ay... What is the date today? Bugün ayın neçesidir? It's September 15th. Sentyabrın 15'idir. Only. Ancak. Extra. Evvel. Extra. Evvel. Extra. Ancak. Ancak. Extra. Evvel. Ancak. Elave. Elave. Leap day. Artık günün 29 fevral. Artık gün 29 fevral. Kalender. Tegvim. Tegvim. One. Bir, first, birinci. Two, iki, second, ikinci. Three, üç, third, üçüncü. Four, dört, fourth, dördüncü. Five, beş, fifth, beşinci. Six, altı, sixth, altıncı. Ten, on, tenth, yedinci. Field day. Meşgul günü idman. Meşguliyet günü idman günü. Sack race. Torba yarışı. Torba yarışı, kise yarışı. Shout. Kış. Kışkırmak. Kışkırmak. Hop. Tullanmak. Tullanmak, hoplanmak. Across. Karşı tarafta. Karşı tarafta. Wait. Gözlemek. Think. Fikirleşmek. Fikirleşmek. Line. Xat. Xat. Fast. Cəld. Touch. Toxunmaq. Toxunmaq. Winner. Qalib. Start. Başlamaq. Başlanğıc və ya başlamaq. Good job. Aferin. Aferin. In the morning. Səhər vaxtı. In the afternoon. Günorta vaxtı. In the evening. Axşam. At night. Gecə. Noon. Günorta. Midnight. Gecə yarısı. Early. Erken. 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 Pis. Late. Gecə. Late. Erken. Geç. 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 What time is it? Saat neçədir? Let's go. Gəl gedək. We are late. Bizə gedək. We are late. Gəl gedək. We are late. Biz gecikirik. Get up. Oynamak. Get up. Get up. Get up. Oyanmak. Need. İhtiyaç olmak. İhtiyacı olmak. Breakfast. Seher yemeği. Eat. Yemek. Before. Evvel. Lunch. Lunch. İndi isə soru sualın devamını aparırıq kimiyle? Kimiyle? Nazeyke ilə, Nazeyke mənim qızım, mənim gözəl qızım, uca səslə deyəcəksən, uca səslə. Ten. Ten. On, bircə dəqiqə. Mustafa. Mustafa, sinifdə, bu sinifdə aman zaman cəmi cümlə tani. Bircə dəqiqə, bayraç mənə cəzə verirəm. Bir. Əlaçı şagirdlər idi. Bir nəfər bu boyda sinifdə bir nəfər. Əlaçı da deyildi. Yəni, kafir qənaətbəxş demək olardı. Və o şagird mənim qrupumda idi. Bütün ili, keçən ilki tədris ilinin əvvəlindən sonuncu gününə kimi mənim qrupumda olub. Düz sentyabrın 15-dən. Qızım? Mənə bilirəm. Qoy, qoy yerə. İyun ayının 15-nə qədər, düz bir il müddətində bir nəfər oğlan şagirdi. Nisbətən o birlərə baxanda yaxşı idi da. Biraz aktiv idi, fəal idi.
Bütün ile ile gene yola kesin sakit dururuz. Ben ile dersi ancak öyle ondan sonra. Ve bu ilki tedris elinde. Hemen oğlanı benim grupumdan götürdüler. Verdiler o biri yarım grupun müellimine. Ve o biri yarım grupunda hem derse davamiyet, hem nizam intizam, hem akademik göstericiler, her tərəfli, her şey baxımından en zayıf, en aşağı şagirdini verdiler onun əvəzinə mənə. Adama deyirlər ki, xeyir ola. Niyə? Nə səbəbə? O şagird keçən il, düz bir il müddətində, tam bir il müddətində mənim qrupumda olub. Onun adı mənim səhifəmdə olub. Onun qiymətləri də mən yazmışam bir il müddətində və qiymətlərini də 5 yazmışam. Düz 4-də cavab verib, amma mən 5 yazmışam. O şagirdi bu ilki tədris ilində qızım düz otur. Mənim qrupumdan çıxartdılar, yerinə kimi verdilər? Elə bir şagirdi ki, dördüncü sinifə gəlib çatıb, bəlkə də heç ona qədər hələ saymağı bacarmaq. Dərsimizi bitirib, çıxardacağım lövbəyi, saydıracağım, özünüz görərsiniz. Qızım, başladıq. Ten. On. Eşitmirəm. Ten. On. Ucadan. On. Twenty. 20. Kızım eşitmirəm. 20. 20. 30. 30. 40. 40. 50. 50. 60. 60. 70. 70. 80. 80. 90. 90. 100. 100. Young. Gənc cavan. Burada mən yerimi dəyişə bilərəm, amma ancaq ondan bura mən səsiyyə sağlar. Zəngdə dəyişməliyidir, dərs vaxtı yoxdur. Yaş, keç, keç, keç otur qəmərin yanında. Yeri dəyişmək istəyirsən, yaxşı. Kitab olur, səndə yoxdur onda bana. Götür, dola. Uğur. Sən səni yuxarım, sən. Bax, gördün neylədin? Həsəndə, etibardı, adını da bilir. Həsən. Gördün neylədin? Bundan sonra dərs vaxtı yer dəyişməyə icazə verməyəcəm. Kim harada oturmaq istəyirsə, dərs başlayana qədər keçdən otursun. Dərs vaxtı icazə verməyəcəm. Bax, buna verəcəm. Qoy, elə sən dədən. Allah asıl ki, yaxşı. Uğur deyir ki, uğur deyir. Dərbarım, deyir, mən deyir. Deyir ki, kitabını verim özünə, mənim onun kitabına ihtiyacım yoxdur. Bilsə niyə görə? Ona görə ki, heç nə bilmir axı. Yalnız heç nə bilməyən şagirdlərin kitaba ihtiyacı olmur. Yalnız heç nə bilməyənlərin, oxumayanların, onların kitaba ihtiyacı olur. Olmur, daha doğrusu, olmur. Kızım, harada kalmıştık? Ben yoğun çıkacağım. Yankıda kalmıştık, genç cavan. Bir de soruşuram kızım, bir de soruşuram. Ten. On. Ten. On. Twenty. Yirmi. Twenty. Yirmi. Thirty. Otuz. Thirty. Otuz. Forty. Kırk. Forty. Kırk. Fifty. Elli. Fifty. 50. 60. 60. 60. 60. 70. 70. 70. 70. 80. 80. 80. 80. 90. 90. 90. 90. 100. 100. 100. 100. Young. Gənc cavan. Young. Gənc cavan. Old. Qoca. How old is she? Onun neçə yaşı var? How old is he? Onun neçə yaşı var? She is 10. Onun 10 yaşı var. Şadi bağım. Həvəskar fotoğraf. Fotoğrafçı. Who is he? O kimdir? Who is she? Onlar kimdir? Çaşdırdım səni. Who is he? O kimdir? Who is she? Onlar kimlər? Who is she? Qadın cins. Qızım, löfəyə bax. Qadın cins. Kim çaşdısa elə orada da dayanacaq. Nazikə, ötür. Mən dəyənələm. Cərgən, ötür, gələm. Nazikə, bax bu elədiyin çobut səhifə görə sənə bir üç. Giyilən şeyini səhv saldığına görə. O birinci sinifin sözüdür. Demək, qızım, diqqətli ol, başladı. Şadi bağır. Həvəskar fotoqrafçı. Səndən də soruşuram, diqqətli ol. Who is he? Həm kişi cinsində. Tərcüməsi. Who is he? O kimdir? Hansı cinsdə? Həm kişi. Who is she? Mən
Kadın cinsinden o kimdi? O kimdi? Ay sağ ol. Who are they? Onlar kimlerdi? Onlar kimlerdi? Funny. Gülmeli. Parent. Valideyn. Grandparent. Nene baba. Aunt. Hala bibi. Uncle. Dayı emi. Niece. Bacı kızı, kardeş kızı. Bacı kızı, kardeş kızı. Nephew. Yerden demek olmaz. Ne diyor? Ben kitap almadım ama o verelim. Ne diyor? Ben verelim. Ne diyor? Bacı oğlu, kardeş oğlu. Bacı oğlu, kardeş oğlu. Cousin. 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 Dayı oğlu, emi oğlu, bibi oğlu, hala oğlu. Emi kızı, hala kızı, bibi kızı, dayı kızı. Sensiz başkası. Bir de soruşuram. Ne diyor? Bacı oğlu, kardeş oğlu. Jale, ne diyor? Bacı oğlu, kardeş oğlu. Ne diyor? Ben bacı oğlu, kardeş oğlu. Sevil. Kardeş oğlu. Kemer. Nephew. Nephew. Sen özür dilerim. Jale. Bacıoğlu, kardeş oğlu. Kızım. Dayı, əmi, bibi, hala. Dayı, əmi, bibi, hala. Hala kızı, oğlu. Dayı kızı, dayı oğlu. Əmi kızı, əmi oğlu. Ayağını düz saxla. Bibi kızı, bibi oğlu. Hala kızı, hala oğlu. Favorite. Sevimli. Sevimli. Silly. Səfi. Səhid. Axmaq. Look at. Baxmaq. Qalanını Həsənə ver. Həsən səni ilə davam edirik. Diqqətli ol. Nephew. Mən bacı oğlu, qardaş oğlu. Bir də soruşuram. Nephew. Mən bacı oğlu, qardaş oğlu. Nephew. Bacı oğlu, qardaş oğlu. Cousin. Dayı, əmi, bibi, xala, qızı. Elə demirik də, elə demirik. Deyirik, dayı oğlu, dayı qızı. Əmi oğlu, əmi qızı. Bibi oğlu, bibi qızı. Xala oğlu, xala qızı. Feybərit. Sevimli. Silly. Axmaq. Səhvi. Look at. Baxmaq. Baxmaq. Family. Ailə. The food is ready. Yemək lazımdır. The food is ready. Oxşama. Oğlum, ben bir cümleni iki defa soruşuram. Dikkatli ol. The food is ready. Yemek hazırdır. The food is ready. Yemek hazırdır. Look like. Oxşamak. That's right. Oldu, tamamdır. Problem değil. Problem değil. Zakir, elini çek kenara. January. Yanvar. February. Fevral. March. Mart. April. April. May. May. June. İyun. July. İyun. August. August. September. Sentyabr. Oktober. Oktyabr. November. Noyabr. December. Dekabr. Zale. Bugünkü dərsdə özünü bax belə pis aparmağına görə papana çıxanda məlumat verir. Mən onun pis aparmağım. Pis apardım. Bəli, pis apardım. Özü də çox pis apardım. Heç xoşum gəlmədi. When is your birthday? When is your birthday? Mama. Ben. When is your birthday? Ad günün nə zamandır? Ad günün nə zamandır? Ad günün nə vaxtdır? İndi isə əziz şagirdlər. Keçirin. Nəyə? Soruşacağım. 26-cı səhifəni açırsınız. 26-cı səhifəni açdınız uşaqlar. Diqqətli olun, lüğətdə soruşduğum sözlər hamısı dərslikdə var. Lüğətdə soruşduğum. In the morning, səhər vaxtı. In the afternoon, günorta vaxtı. In the evening, axşam vaxtı. At night, gecə. Noon, günorta. Midnight, gecə yarısı. Early. Erkən, tezdən, late, geç. Bir də soruşuram. Həsən, diqqətli ol, kitabdan soruşuram. In the morning. In the morning. Səhər vaxtı. In the morning. Səhər vaxtı. In the afternoon. Günorta vaxtı.
In the evening. Akşam. At night. Gece. Noon. Günorta. Midnight. Gece yarısı. Early. Erken. Late. Geç. Geç. İndi ise uşaqlar, məxsusu olaraq soruşuram kimlər? Mən. Sevilda, adım Sevilda. Sənə də soruşacaq, Sevilda. In the morning. Nə başda? In the morning. Səhər vaxtı. In the morning. Səhər vaxtı. In the morning. Səhər vaxtı. In the afternoon. Günorta vaxtı. In the evening. Axşam. At night. Gecə. Noon. Günorta. Midnight. Gecə yarısı. Early. Erkən tez. Late. Geç. Geç. İndi isə keçirik uşaqlar ikinci tapşırığımıza. Task 2 tapşırıq 2. Listen and say the times. Listen and say the times. Dinləyin və günün hansı zamana, hansı vaxtına aid olduğunu söyləyin. Let's go. Getdik. What time is it? What time is it? Saat neçədir? What time is it? Saat neçədir? What time is it? Let's go. Gəl gedək. Let's go. Gəl gedək. Let's go. Gəl gedək. Gəl gedək. It's 12 o'clock. Biz gedişik. Biz gedişik. It's 12 o'clock. Saat 12'dir. It's 1 o'clock. It's 1 o'clock. 1 o'clock. Saat 1'dir. It's 2 o'clock. Saat 2'dir. It's 3 o'clock. It's 4 o'clock. Saat 4'dir. Otur hele. It's 5 o'clock. Saat 5'dir. It's 10 o'clock. Saat 10'dur. Şaban, növbəti dərsimizde birinci bölmədən üçüncü bölmeye kadar senin keçdiyin bütün sözlerin hamısını bu dəfə yazılı şəkildə soruşacağım. Xahiş edirəm, dərsimə hazır olun. Sağ olun, sağ olun. Etibar ki, səndir. Hadi gələrək paylaşıram. Şəhər, 27. səhifədə qalmışdı. 27. səhifədə. Bir də soruşuram. What time is it? What time is it? Saat neçədir? Saat neçədir? It's 12 o'clock. Saat 12'dir. It's 11 o'clock. Saat 11. 11. 11. Bilmirsiniz 11 nə deməkdir? 11. 11 deməkdir, 11. It's 10 o'clock. Saat 10. Sevim, mənə birdən ona qədər say. Dur, birdən ona qədər. Say. Ben de silikon, fayn, seksen, etken. Elə sayma, bədənək ki, 1, 1. Nə həsini? 1, 1. Mən bu götürdüm. 1, 1. Mən bu götürdüm. Mən bu götürdüm. Mən bu götürdüm. Gel benim dediğimi tekrar edelim. Benim dediğimi tekrar edelim. One bir. One bir. Two iki. Two iki. Three üç. Three üç. Four dört. Four dört. Five beş. Five beş. Six altı. Six altı. Seven yetti. Seven yetti. Eight sekiz. Eight sekiz. Nine dokuz. Nine dokuz. 10 10 10 10 İndi benim dediğimi tekrar edin. Ben ışıkla açacağım. Bu kalsın. Ben sönmüştü. Ben söndü gelmedim. Kızım sualda cevap ver. O patladı. Ya. It's 1 o'clock. It's 1 o'clock. Tercüme ile Mustafa sakin olun. It's 1 o'clock. It's 1 o'clock. Ne demeydi? It's 1 o'clock. Ay dördüncü sinif şagirdi. It's 1 o'clock. Saat 1'di. It's 2 o'clock. Saat 2'di. It's 3 o'clock. 3'di. It's 4 o'clock. 4'di. It's 6 o'clock. Saat 5'di. It's 9 o'clock. Saat 9'dur. It's 12 o'clock. Saat 12'di. İndi isə kimdən soruşuruq? Etibar olun. It's 12 o'clock. Saat 1'dir. 12. 12.
Bu yıl bu ne söyledi? Hele ki etibar, etibar sevdiğin. Elası şagirde de. 12. Bilmiyorsan 12 nerede? 12 o'clock. Saat 12. Saat 12'dir. What time is it? Tercümesi. What time is it? Saat ne içeride? It's 4 o'clock in the morning. Bu cümle ki tercüme edebilir. It's 4 o'clock in the morning. It's 4 o'clock in the morning. Ha uşaqlar? Səhər saat 4'dür. Səhər saat 4'dür. It's 3 o'clock in the afternoon. Saat. Günorta saat 3'dür. Həsən, tərcümə elə. What time is it? Saat 12. Mən bu cümləni deyəndə mən başa düşə bilməzdim. Siz hamınız kitab niyə aktarırsınız ki? What time is it? Saat necə? Həsən, bayaqdan bu cümləni bəlkə bir 100 dəfə təkrar eləmişəm. Hər dəfə də soruşuram. What time? Görürsünüz, sizin üçün nə boyda yazdım. Is it. What time is it? Bu cümlə tərcüməsi nədir? Saat neçədir? What time is it? Tərcümə ilə. What time is it? Sonra da sinif rəhbəriniz, elə ki, ilin sonuna az qalır, başlayır. Ay, müəllimə, mənim uşaqlarıma aşağı qiymət yazıb, mənim sinifimin qiymətli göstəricilərini aşağı salma. What time is it? Həsən, what time is it? Tərcüməsi. Saat neçədir? Saat necə deyərsən? Saat 1'dir. Saat 1'dir. Saat 1'dir. It's 1 o'clock. Saat 2'dir. Mustafa. Bir dəqiqə. Necə deyirsən? Saat 2'dir. Saat 2'dir. Dur tez ol. Dur. Gel. Günah səndədir ki, günah səndədir, günah məndədir ki, başqa sinifin şagirdini ilin yarısında gətirib mənim sinifimə salanda, ilin yarısında və mənim sinifimdə olan əlaçı bir şagirdi çıxardıb başqa sinifə verəndə, gərək mən onda etirazımı bildirərdim ki, xeyri ola, xeyri ola, nəyə görə mənim sinifimdə aman zaman bir nəfər bu boyda sinifdə, bir nəfər əlaçı şagird var idi da, bir nəfər. Onu alırsınız məndən, onsuz da sinif yaman vəziyyətdədir də, pis vəziyyətdədir də, olduqca sıfırdır. Hətta arada gəlin, mənim birinci sinifin dərsində oturun, baxın, vaxtımız olanda görün, birinci sinif şagirdləri qədər belə sizin bildiyiniz yoxdur. Mən o birinci sinif şagirdlərinə cəmsi 2 aydır dərs keçirəm. 2 aydır birinci sinif şagirdlərinə. Sən götür mənim əlaçı şagirdimi, apar ver o birisi sinifə, o birisi sinifin də ən nadinc və ən savadsız şagirdini də dərs keçməyə də imkan verməyənini də gətir ver mənə. Valla deməyə söz tapıram, öz başınalığım artıq növbəti cülləsi. Mən sizə bilmə demişdilər ki... What time is it? Tərcüməsi? Saat neçədir? It's 1 o'clock. It's 1 o'clock. Saat 1'dir. What time is it? Saat neçədir? It's 2 o'clock. Saat 2'dir. What time is it? Saat neçədir? It's 3 o'clock. Saat 3'dir. What time is it? Saat neçədir? It's 4 o'clock. Saat 4'dir. What time is it? Saat neçədir? It's 5 o'clock. What time is it? Saat neçədir? It's 6 o'clock. Saat 8'dir. 6 o'clock. Sabah 6'dır. What time is it? Saat neçədir? It's 7 o'clock. Saat 7'dir. What time is it? Saat 8'dir. What time is it? Saat neçədir? İndi isə məxsusu olaraq, məxsus olaraq soruşuram kimlərin yalnız qalınız. Yaxşı, Uğurdan soruşuram. Uğur, what time is it? İhtiyac yoxdur. Saat neçədir? What time is it? Saat 1. What time is it? Saat neçədir? Saat neçədir? 3 dəfə soruşuram da, 3 dəfə. What time is it? Saat neçədir? What time is it? Saat neçədir? It's 1 o'clock. Saat 1. It's 2 o'clock. Saat 2. It's 3 o'clock. Saat 3. It's 4 o'clock. Saat 4. It's 5 o'clock. Saat 5. Eyləş, indi qəmərdən soruşuram. Qəmər. Mən nə təbrik? Yaxşı. What time is it? Saat 5. It's 1 o'clock in the afternoon. Belli bir əlində görürüm.
sanki. Ben buna değil, ne diyeceğim? Ben ona demeyeceğim, onun arkasına diyeceğim ben adıma. Diyelim ki, tercümeyle, it's 1 o'clock in the afternoon. Günorta saat 1'di. It's 2 o'clock in the afternoon. Nerede saat? It's 2 o'clock in the afternoon. Günorta saat 2'dir. It's 3 o'clock in the afternoon. Günorta saat 3'dir. It's 4 o'clock in the afternoon. Günorta saat 4'dir. It's 5 o'clock in the afternoon. Günorta saat 5'dir. It's 6 o'clock in the evening. Ben umurunda değilim, umur benim. Otur. It's 6 o'clock in the evening. Ben sabla bulursam. It's 6 o'clock in the evening. Akşam, akşam saat 6'dır. It's 7 o'clock in the evening. Akşam saat 7'dir. It's 8 o'clock in the evening. Akşam saat 8'dir. It's 9 o'clock in the evening. Akşam saat 9'dur. It's 10 o'clock in the evening. Akşam saat 10'dur. Akşam saat 10'dur. Sen eyleş, Nazike sorma cevap versin. Nazike kızım, what time is it? What time is it? Nazike, what time is it? Az əsnə, uğur. Yatmağa gəlməmsən. Elə yata-yata qalmışsan. What time is it? Sən bir kibas yoxsuma. Kızım, what time is it? Bayaqdan 30 dəfə demişim. Mən deyim. Mən deyim. Saat neçədir? Saat neçədir? What time is it? Saat neçədir? It's 1 o'clock in the afternoon. It's 1 o'clock. Günorta saat 1'dir. Görürsən ilkini. Günorta saat 2'dir. Deyəndə ilkini bəyənmirsiniz. Sənin sualına ilkin cavab verdi. Ayb olsun sənə ot yerdən. Qızım, oğlum, oğlum, sualına cavab ver. What time is it? Günorta saat 1'dir. Yox, saat neçədir? It's 2 o'clock in the afternoon. Saat, yox, günorta saat 2'dir. It's 3 o'clock in the afternoon. Günorta saat 3. It's 4 o'clock in the afternoon. Günorta saat 4. It's 5 o'clock in the afternoon. Günorta saat 5. It's 6 o'clock in the afternoon. Günorta saat 6'dır. It's 8 o'clock in the evening. Akşam saat 7'dir. 8 o'clock. Akşam saat 8. Akşam saat 8'dir. It's 10 o'clock at night. It's 10 o'clock at night. Gece saat? Gece saat 10'dur. It's 11 o'clock at night. Gece saat 12'dir. 11'dir. 11. It's 12 o'clock at night. Gece saat 12'dir. Gece saat 12'dir. İndi isə sualı kimə veririk? Kimə veririk? Bəlim, bəlim. Kızım, sən adını sənə sor. Revane. Revane kızım, in the morning. In the morning. Səhər vaxtı. In the morning. In the afternoon. Günorta vaxtı. In the evening. Akşam vaxtı. At night. Gece vaxtı. Noon. Günorta. Midnight. Gece yarısı. Early. Erken tez. Late. Gece. Gece. Geç, gece. İndi uşaqlar, əvvəlki dərslərdən sual verirəm. Cümlə deyəcəm. Otur qızım. Kim cümlənin dəqiq tərcüməsini bilirsin? Jalə. Əlini qaldırsın. Hi, Daisy. Salam, Daisy. Salam, Daisy. Əyləş. Mən heç cavab vermədim. İndi bu sualı sənə verirəm. Today is my family picnic. Today. Qəmər desin. Ailə piknik. Bəli, bu gün mənim ailə piknikimdir. The food is ready. Tərcüməsi. The food is ready. Tərcüməsi nədir? Yemək hazırdır, əyləş. Kim bilirsə tərcümə eləsin. Lunch is ready. Bir nəfər şagird bu boyda sinifdə.
Ömer olsaydı herhalde Ömer tercüme ederdi. Ömer olsaydı o tercüme ederdi. Lunch is ready. Bir tane cevap veren şagirdim var idi. Aman zaman bütün suallara çok cevap verirdi. Hayır. İlin yarısında apardılar verdiler ona. Belki de getirdiler verdiler. Bir tane el açı, tırnak arası bir el açı bir şagirdi. Ne derse kulak asır, ne ders gözüme imkan verir. Ne uşaqlara, mənə qalasmana imkan verir. Elə sən de onun bir tayı. Bunu kim tercüm edə bilər? He is my dad. He is my dad. O mənim atamdır. She is my mother. O mənim anamdır. O mənim anamdır. Bu da yanlışsın. They are my cousins. Cousin. They are my cousins. Tercüməsi. Onlar benim dayı uşaqlarımdır. Dayı uşaqlarım. Dayı uşaqlarımdır. Uşaqlar, növbəti dərsiniz olabilir, işin summativ növbəti dərsiniz gəlir. Bax, hazırlıqlı olun. İkinci kesi gəlir, yapacağım. Ama bu nədə? Heç kimə kömək etmiyorum. Kaç şurada ya. Hem sakin edin, çok zayıf. Çok zayıf. Buna bu kadar.